Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xocavənd rayonu ərazisində Azərbaycan ordusunun mövqelərindən birində döyüş növbətçiliyi aparan hərbi qulluqçumuz dekabrın 3-ü saat 13.00 radələrində erməni əsilli şəxs tərəfindən hücuma məruz qalıb. Bu barədə Big Aza Müdafiə Nazirliyindən məlumat verilib. Həmin şəxs silahı ələ keçirməyə cəhd göstərib. Hərbi qulluqçumuz havaya ateş açdıqdan sonra özünü müdafiə etmək məqsədi ilə onu hücum edən təxribatçını zərərsizləşdirib. Hadisə barədə Rusiya Sülh Məramlı Kontingentinin komandanlığına və Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinə məlumat verilib. Faktla bağlı araşdırma aparılır.